Son illər ölkəmizdə elektriklə işləyən avtomobillərin sayı sürətlə artmaqdadır. Bu avtomobillər həm ekoloji, həm də iqtisadi cəhətdən sərfəli seçim kimi dəyərləndirilir. Bəs elektromobil sahibləri bu haqda nə düşünürlər? Tutub şarj olunanda, yəni çıxan sərfiyyat hardasa 20 manatdır. 18 manat, 20 manat civarında olur. Bu da o deməkdir ki, əgər mən premium klas, mən benzin tökəsi olsam, 80 litrlik mənim bakım olsam, bu edir 160 manat. Mən 20 manat ödəməklə həmin o biz kilometri buradan əldə edirik. 550 kilometr göstərir ki, polunu zərətqa ilə biz gedə bilərik, şarjdan gedə bilərik. Texniki xidmət sahəsində isə müəyyən çətinliklər qalmaqdadır. Sürücüləri maraqlandıran suallardan biri də elektromobillərin sıradan çıxan ehtiyat hissələridir. Elektromobillərdə elektronika çox olduğundan elektron blokların sıradan çıxması baş verir. Məsələn, bu elektron bloklardan biridir. Ən çox xarab olan, nasaz olan hissələrdən biri isə bu şarj sistemidir. Biz ehtiyat hissələri əsasən sifariş verib öz anbarımızda saxlayırıq. Bəzən görsən ki, elə ehtiyat hissələri olur ki, o bizim anbarda olmur. Biz onları sifarişlə gətirib avtomobillərə quraşdırırıq. Gömrük və vergi rüsumlarından azad olan bu avtomobillərin ölkəyə gətirilməsi asan olsa da, istifadəsində çətinliklər hələ də qalmaqdadır. Bizim ölkəmizə gətirilərkən avtomobilləri biz vətəndaşlara tövsiyə edirik ki, ilk növbədə həmin modellərlə maraqlansınlar. Həmin marka avtomobillərin bizim ölkəmizdə servisi mövcuddurmu və bu avtomobillərə rəsmi zəmanət verilirmi? Əgər avtomobilə rəsmi zəmanət verilirsə və avtomobillərin ölkəmizdə rəsmi servis mərkəzi, dealer mərkəzi mövcuddursa, bu avtomobilləri rahatlıqla almaq olar. Ötən ilin statistikasına əsasən Azərbaycana idxal edilən elektromobillərin sayı 3102 ədəd olub. Jalə Mirzəyeva, Səfər Nəzərov, Aygün Tahir, İTV Xəbər.